Yani bu əsgərlərimiz azad olur ermənilərdən və onların vəziyyəti nə olacaq? Azad olanda sevinirik. Xalq ora hamı sevinir. Bəs deməzsəm yaşasın İlham Əliyev bəs azad elədi bizim əsgərimizi. Amma sonraki taleyi nə olur? Onların da ailələrindən, evlərindən çəkiblər. Mənə çox bizim maraqlı gələn nə gəldi? Axtarın sosial şəbəkədən baxıb görəcəksiniz. Bu Media Türk bəncə onu çəkibdir. Mən istəsəz Media Türk'ü bir göstərim. Media Türk evlərinə gedib bir neçə gün bundan əvvəl. Evlərinə gedib evlərində onlardan çəkməzdi. Yəni ki, 2-3 gün bundan əvvəl xəbər çıxdı buraxılacaqlar. Onda evlərində tez təmir başlayıb. Tez hər yeri təmir zad eləsinlər göstərmək üçün ki, hə doğrudan da bunlar da normal evdə yaşayırlar. Bax Hüseyin də evinə diqqət edin, Akşin də evinə diqqət edin. İkisində də bax o Media Türk'ten bakın görün. Qoy mən icazə versəz onu tapın. Bir dənə sizə göstərim. Çox maraqlı məsələdir ki, çox maraqlı məsələdir ki, bax mən onu tapsam 4 gün bundan öncəkidir. Təəssüflə vaxt aparmasın deyə özünüz axtarın tapın dostlar. Mən çünki vaxt aparacaq ona görə mən istəmirəm. Təmir gedir. Təmir niyə gedir? Media Türk'te aktarın. Bakın o Media Türk'ün müxbiri gelir onların evine ve elinde de bir dəstə gül sağ olsun gelir onlara. Ama niye mütləq insanlarımız ağır şəraitdə yaşamalıdır ve özünü göstermek için təmir olunmalıdır. Evler, zatlar, nəmi, ora, bura bir şey eləmək için. Tez el ayağa düşürürler, belediyeler mi? Kimlerse onların evlerini təmir edilirler ki söz söhbət çıkmasın da. Olmaz mı bu insanlar her zaman insan kimi yaşasınlar? Meseleler belədir. Meseleler belə değerli dostlar. Mən indi bu qardaşımızın olmasa sizə videolar şeyi göstərəcəm, şəkilləri göstərəcəm. Bizim bu əsir olan qardaşım, daha doğrusu qazi olan qardaşımızın mən sizə göstərəcəm durumu. Bax budur, bax onun durumu. Bax bu yırtıq qarınla, yırtıq qarınla. Bax bu yırtıq qarınla bu qardaşımız yaşayır. Görürsün, baxırsın burada. Bu yırtıq qarınla yaşayır və ona da nə sosial təminat verimlər, nə pensiya verimlər. 32 ildir bu adam. 1992-ci ildən bu yana bu adam 32 ildir bu vəziyyətdə yaşayır. Başqa bir şəkildə göstərim sizə, dəyərli dostlar. Baxın. Başqa bir şəkil də budur. Bax, bu şəkildir. Bax, görürsün. Bax, bu şəkildir. Bax, qarın bu vəziyyətdədir bu adam. Bax, görün. Bax, bu vəziyyətdə bu adam nə sosial təminat alır, nə də ki, hər hansı pensiya alır. Bax belə bir vəziyyətdə yaşayır bu insan. İndi mən onun özünü dəvət edeyim gəlsin biraz danışsın biraz da. Qazilərimizə olan hörmət budur və bununla da gedib seçki keçirmək istəyir ki, mən bəs deməzsəm mi seçki keçirdirəm. Ha. Deyəsən nəsə ola bilər problem oldu ya nəsə. Ha. Salam aleyküm. Aleyküm selam. Buyurun, biz sizi eşitirik kardeş. Buyurun. İlham Əliyevə səsi. İlham Əliyevə niyə səs vermək istəmirsiniz? Borcumu xərcimi yəni onunla da yəni şey eləyim. İlham Əliyev
danışır ki, belədir, elədir, işçilər. Mən bir önərim getmişəm məşğulluğa, yəni o dost mərkəzinə, deyir ki, yoxdur iş. Azərbaycanda iş yoxdur, ancaq iş var qadınlara, gözəl xanımlara, gölçə xanımlara. Nə işinlə təmin olmaq istəyirsiniz, qardaş? Nə olsun da, gedim, qazilərə tuvalet yumağı, zəbəri gedib tuvalet də yuvaram, eyv yox. İş olsun, gedim, yuvam da cəhənnəmə. İki dənə oğul böyürəm, gələcək əsgər. Birin 13, birin 14 yaşı var. Başı çatan, yaşı çatanda uşaq pulu vermirlər. Yaşı çatanda deyəcək ki, ver uşağı aparım. Nəyə görə? Uşağım aç, aç, susuz böyüyür, yəni... Bir qarın, bir qarın yox, bir qarın az. Yaşım mən verim, ey uşağımı. Yaşım verim. Uşaqlı verməyindən sonra bir dövlət bir gələ bunu imanı eləmir. Vuruşmuşam, canımı qoymuşam. E, canımı tükürüm, ey mənim, canım mənim heç bir şey, yaxşı. Canımı verdim Heydər Əliyevin canına qurban. Yəni, indi bundan sonra mənim üstü olmasa uşağıma Məşğulu idarəsi nə dedilər sizə? Bir məşğul İlham Əliyevə bir məşğul məktub yazmışam, bir məşğul. İlham Əliyevin özündən daha var. Təkiyə qoşan İlhamdan daha var məktub yazmışam. Məşğulu idarəsi nə dedilər bugün sizə? Bugün deyirsiniz getmişsiniz məşğul. Neçə nəfər oturub orada? Neçə nəfər idilər oturanlar? Neçə nəfər? Biri qapıda, biri pəncərədə, biri orada, burada. Hərəsi bir yerində kitab gəlir, bizə bir dənə yaxşı yazmayan. Dedim, sizə nə yaxşı yazmayan mı? Yəni, oradakı xidməti təriflə demək istəyirlər, eləmi? Hə, kitab, bəs siz ki, getmirsiniz... Bəli, bəli, buyurad, buyurad. Biz buralıq dövürük da, bizi, yəni bıraqsan gedək də biz. Mən özüm 16 il yarım türmədə yatmışam. 16 il yarım. İndi də böyük türmədəyəm mən. İndi... Mən indi ayağımın altına baxıram ki, nəsə tapdalamayım. Çünki suruq görsədir. Gün yola da suruq görsədir. Nara qorxuram da, əşik deyəm. Belə qorxmuram, mənə uzaq, özüm ömür boyu sözümü də demişəm. Sutkada oturmuşam, onda oynamışam, onda. Yəni, belə də olmaz da, yəni, bizi sığmıyım da. İki dənə evlat böyüdürəm, mənim üçün evlatlarımı sizə qarşı mən abicini böyüdüm. Onların nə günahı var ya, onların nə günahı var. Onların bir dənə günahı odur ki, doğulurlar Azərbaycanda, başqa günahlar yoxdur. Mənə şəkil göndərmişsiniz, iki dənə şəkil göndərmişsiniz. Doğrudan o sizin bədəninizdir, yoxsa... Mənim şəkil, mənim qarnımın şəkilləri mənə qarşı haqsızlıq olmur. Mənim haqqımı yeyim. Bax, bu hakimiyyət. Yetkisi də ki, ayın yetkisi prezident seçkilərdir. Mən kimə səs verim? Məsələn, geçsəz kimə səs verəcəksiniz sizcə? İlham Əliyevə, hamı deyir İlham Əliyevə səs verəcək. İlham Əliyevə səs verəcəksiniz mi? Yəni, küçələrdə zaten müsahibə götürülür, o adamlar deyirlər ki, biz İlham Əliyevə səs verəcəyik. Qoy deyilsinlər, nə olar ki, yaxşıdır, mən də düzün deyirəm, mən gəlsinlər, yoxlasınlar mən, qarnımı, başımı, hara getmişəm, harada olmuşam, kağızım var, müdafiə nazirliyinə dən getmişəm, mən vuruşmuşam, mənim vuruşanlar var, mənim olanlar var, mən harada olmuşam, biz oraya Dilahardi kəndində olmuşam. Məktəbində də orada bizim ştabımız olub. Hüseyin Ələqqan mənim batalyon komandirim olub. Özəliyəcə oğlan olub, dairə belə oğlan olmayıb. Allahın olsun, mən kəşfiyyət deyirlər, hə? Kəşfiyyət pox yer mənim yanımda. Mən bıraq, dedim, silahsız qaçır. Ermənin uvasını mən qaçırdım, gətirmişəm. İlham Əliyevə bir danışır ki, elə bir ki, biz elə bir gömülə izad olaq. Siz bizim kimlərlə nəfəs almaya, mən bıraq gedim ermənin içindən istəyirsən.
Neyse, problem yarandı. Problem yarandı deyəsən. Baxın, dəyərli dostlar, dəyərli izləyicilərimiz, qardaşımızın vəziyyətini görürsünüz. Görürsünüz, yəni bax, bu vəziyyətdə insanlar yaşayırlar, bu vəziyyətdə insanlar həyatlarını davam edirlər. Bax, indi biz də deyirik ki, biz də ölkədə, bir ölkədə yaşayırıq da. Burada ya işləyirsən, işə cəlb edirlər səni, ya işləyəcəksən, ya da ki, işin yoxdursa, iş tapa bilmirsənsə, o zaman işdən çıxdığın gündən ta sən iş tapan günə qədər sənə sosial təminat verirlər. Müxtəlif formalarla. Müxtəlif formalarda o sosial təminat verirlər. Sənə göndərirlər, birincisi o profsayüz idarələri var. Profsayüz sənə əvvəl verir o pulu. Ondan sonra profsayüzün da bir müddət var. O müddətdən sonra artıq səni göndərirlər ki, get sosialdan pul alacaqsın. Yəni sən pulsuz qalmırsan. Ehtiyac içində qalmırsan. Hətta evdə xanımın işləsə belə sənə sosial verirlər. Və hətta uşaqların işləsə belə fərqi yoxdur. Evinə başqa yerdə gəlir gəlirsə belə o onların pulu. Sənin pulun isə sənə hər gün pul gəlməlidir. Yəni hər gün sənin yaşayışın təmin olunmalıdır. Biz belə bir dövlət istəyirik. Biz İlham Əliyevli bir dövlət istəmirik. Baxın qardaşımız nə dedi? Mən yazmadığım yer qalmıyor. Hər yerə yazmışam. 32 ildir bu adam yazır. Amma hələ səsi bir yana çıxmır bu adam. Səsi bir yana çıxmır. Qarnın şəkillərini göstərdim mən sizə. İstəyirsiniz, lap dəyərli dostlar, bir də göstərim. Bilmirəm, indi qardaşımız zəng eləyəcək, eləməyəcək ki, geriyə. Baxın, bax, budur vəziyyətli, bax. Bax, budur vəziyyətli. Bax, bu qarınla bu insan yaşayır. Çox da yaxından çəkilmir ki, deyəsən, böyük, bax, normal şəkil. İkinci bir şəkil. İkinci bir şəkil də, bax, budur. Budur, bax, bax, budur, bu şəkil. Bax, belə bir vəziyyət dəyərli dostlar. Bu insan bu şəkildə, bu şəraitdə yaşayır. İki uşaq böyüdür. Baxın, evə əgər pul gəlmirsə, evə bir hər hansı bir maaş yox və sosial təminat yox, bir şey yox və adam hardan qazanmalıdır. Bayaqlar mən söhbət eləmişəm, deyir ki, mən kimisə vurub öldürəcəm, gedəcəm həbsxanaya. Deyirəm, mən həbsxanaya yatır. Həbsxanaya mən gedəndə, həbsxanada heç olmasa kiməsə yemək gəlir, o pay gəlir. Həbsxanaya, həbsxanada yatanlar pay göndərirlər, onların yanına qohumlar, əqrəbələr, əmmələr, kimlər. Onlara göndərilən payı onlar orada bölürlər. Həbsxanada ədalət var deyir. Həbsxanada içəridə ədalət var. Ədalət yəni tam bölürlər də o insanlara gələn yeməyi bölməlisən. Yoxsa adama bilmirəm, kırırsa deyirlər deyir, yoxsa nə deyirlər? Əgər bölməsə, verməsə. Ona görə orada insan yaşayır deyir. Onların hesabını çox da yaşayıram. Çöldə mən qalım neyinim deyir. Yəni qarın o cür vəziyyətdə işləyə bilmir. Buna uyğun iş də vermirlər. Hər hansı bir işdə işləyərəm, özü işləyirəm. Hər hansı bir işdə işləyərəm. Bir də qardaşımız deyir ki, sərhədləri açsınlar, biz çıxaq gedək. Sərhəd arasından çıxaq gedək, qalmaq istəmir deyir burada. Heç olmasa quru sərhədlər arasından gedək. Bu bir başıboş Elman Nəsirov var. Tanıyırsınız dəyərli dostlar, professordur Elman Nəsirov, özü də millət vəkilidir Elman Nəsirov. Elman Nəsirova iki dənə eşyə verməzsiniz ki, aparsın, otarsın. Çünki bir bitirəcək. O qədər savadsız, axmaq, düşüncəsiz, heç məntiqi olmayan söz danışan bir adamdır. O günləri mən qulağı asıram, deyirlər ki, sərhədləri, quru sərhədləri niyə bağlamısınız? Niyə açmırsınız? Deyir ki, quru sərhədlər açsaq Rusiyadan o qədər insanlar axışıb gələrlər bura və Rusiyada olan insanlar gedib o zaman Ukraynada vuruşmaqda. Deyirək ki, soydaşlarımız üçün aslında, deyirək soydaşlarımız olsun da, yoxsa Rusiyadan gələrlər deyir, Azərbaycan doluşarlar, onda deyir, Ukraynaya apara bilməzlər onları. Görün, insan nə qədər şuursuz, axmaq, düşüncəsiz, ağılsız bir insandır.